Azərbaycan elminin, Azərbaycan cəmiyyətinin ən azad Mirzə Canzadəsi. Bugünkü real izimiz məhz bu əfsanəvi tarixi şəxsiyyət üzərindədir. Baxaq görək, müqəddəs Azərbaycan bayrağı bucağından necə görünür azad Mirzə Canzadə? Türkçülük bucağında Profesor Rafiq Əliyev, İslam bucağında televiziya jurnalisti, əməkdar artist Rafiq Həşimov. Xoş gördük. Xoş gördük. Təşəkkür edirəm dəvətə görə. Rafiq müəllim, Allahın nəzəri həmişə Azərbaycanda olub. Çünki bu coğrafi baxımından indiki bir vəziyyətə gəlib çatmışıq ki, biraz ərazimiz digər nəhəng ölkələrə nisbətən balacadır. Amma əfsanələr heç vaxt əksik olmayıb bu Azərbaycan məmləkətindən. Bu Allahın nəzəridir. Başqa cür mümkün deyildi. Elə bugünkü veriliş də tarixi bir verilişdir. Bir əfsanə haqqında digər bir əfsanəvi insan danışacaq. Azad Mirzə Canzadə bugünkü gün üçün kimdir və nə ifadə edir? Əvvəlan onu deyim ki, Allaha müşkür, siz onu dediniz, nəzəri Azərbaycanın üstündədir coğrafi baxımdan, amma mənim fikrimcə, milləti, ölkəni, xalqı tanıdan onun seçilmiş adamlarıdır. Azad Mirzə Canzadə kimi seçilmiş adamlarıdır. Mən Azad müəllimlə təxminən 40 il bir yerdə olmuşam. Əvvəlan mənim müəllimim olub. Təhsil müəllimim, elm müəllimim yox, təhsil müəllimim olub. Ondan sonra da bir yerdə çalışmışıq dəfələrlə. İndi o söhbətə qayıdacağıq. Mən Azad Mirzə Canzadə deyəndə çox zirvəli, çox sıldırımlı bir dağ görürəm. Bu sıldırımın biri, təbii ki, ən ucası elmidir. Bu sıldırımın biri təhsildir. Bunun biri ictimai həyatla, daim ictimai həyatda təsir eləyə bilən fikirləri ilə tanınmış bir adamın sıldırımıdır. Və başqa sıldırımlar da çoxdur burada. Yəni, çox ölçülü bir figur insan kimi baxıram mən Azad müəllimə. İlk növbədə təbii ki, onun elmi sıldırımı barədə, zirvəsi barədə danışmaq istəyirəm. İndi söz urvatdan düşüb, demək çətindir. Amma doğrudan da Mirzə Canzadə zirvəsi var idi. Əsl akademik idi, əsl. Hələ elmidə maya pozulmamış vaxta seçilmiş bir akademik idi. Və dünyada tanınan, xüsusən Sovetlər məmləkətində çox gözəl tanınan elmi sahəsində bir şəxsiyyət idi. Çox maraqlıdır ki, əgər məndən soruşsalar ki, Azad müəllimin elmi istiqaməti nədir, mən çətinlik çəkərəm. Çünki elmin bütün sahələrində bunun gözəl nəticələri var idi. Təbii ki, əsas dominant istiqaməti bu neft çıxarma sahəsində neft laylarının dinamikası öyrənilməsi, yeni üsullarla o sahədə idi. Amma onun riyaziyyat sahəsində, optimallaşdırma sahəsində, hətta təbabət sahəsində kitabı da var bu barədə. Müxtəlif sahələrdə bunun elmi araşdırmaları və həməşə yeniliyi ilə əlaqəli olan araşdırmalar var. Sizin sözünüzdür, o ölkələrdəki elmə olan yatırım 2%-dən aşağıdır, o elm iqtisadiyyata çevrilə bilmir. Amma Azərbaycanın yeraltı sərvətlərini, yerüstü sərvətlərə Azad Mirzə Canzadə kəşfləri ilə çevirə bilib. Bir dəfə Lütfizadədən soruşdular, rəhmətlikdən. Azərbaycanın gələcəyini necə görürsə, jurnalist soruşdu. O bir cədən söz dedi, Cənubi Koreyaya baxın. 30-40 il bundan qabaq Cənubi Koreyanın büdcəsi 4 milyard idi. İndi trilyonlarla ölçülür. O siz dediyiniz o yeraltı sərvətləri yoxdur. Azad Mirzə Canzadələri var.
universitetləri var. Onun hesabına bugün trilyonlarla. Rafiq Həşimovun bir müsahibəsi var Azad Mirzə Canzadə ilə 99-cu ildə. Əsrin 20-ci əsrin. 20-ci əsrin sonuncu ilinin müsahibəsi. Bir də Mirşahin Ağayevin müsahibəsi var. İki müsahibəyə baxmışam. Hər bir müsahibə bir dərslikdir. Yəni üzünü köçürüb dərsliklərə salması bir söhbətlər var orada. Sizin müsahibənizdə qısa suallar verirsiniz sondakı. Bir kitab seçsəz, hansı kitab olardı? Azad müəllim cavab verir ki, Quran. Deyirsiniz, bəs musiqi, deyir musiqidə bir musiqini seçməyə çətinlik çəkirəm. Şeir, bir bənd oradan, deyirsən, Səməd Vurğundan bir Keçsin şeir. Pəncəmizə gözəl Qarabağ, bəli. Məşhur bəli, Səməd Vurğunun dramından olan o bəndi dedi. Çünki o zaman şükür Allah'a indi Qarabağımız artıq özümüzündür. Amma o zaman üçün bu çox böyük çağırış idi. O müsahibə 11 aya əmələ gəldi. Niyə? Çünki bağışlayayım, bəlkə də bir dəqiqə artıq deyəcəm, amma bu çox vacib məqamdır. Hamı deyirdi ki, Azad müəllim heç kimə müsahibə vermir. Və mən də o zaman görkəmli elm, incəsənət, daha doğrusu əsasən incəsənət, mədəniyyət xadimlərindən söhbətlər eləmək istəyirdim. Artıq bir neçəsi getmişdi. Və dedi ki, edək görüşək, rejissor dostumuzla getdiyi ondan görüşməyə. O iki qat nazir idi də sanki, həm VAK-ın rəhbəri idi, Ali Atstatik, həm də Elm və Texnika Komitəsinin, indi orada Diaspor Komitəsi yerləşir 4-cü mərtəbədə. Ora görüş verdi. 12-yə görüş vermişdi. Təfərrüata görə bağışlayın, çünki maraqlı nüans var, ona görə mən bunu istəyirəm. Buyurun, buyurun. Ora görüş verdi, biz 12-10 dəqiqə almış gəlmişik. Köməkçisi bir kişi xeylağı idi, alim idi, o da orada oturmuşdu. Sən demə orada iclas gedir. Orada da görkəmli alimlərimiz, bir neçə institutun rektoru, kimlər iclas keçirir. 4 dəqiqə qalmış, bizə dedi ki, keçin içəri. Punktual idi, çox punktual idi. Və biz keçdik içəri, əlinlə göstərdik ki, oturun orada. Biz oturduq. 3 dəqiqədən sonra bitirdi. Dedindi, siz keçin ora, bu cavan uşaqlar gəliblər, görək nə deyirlər. Mən oturdum, təsəvvür edirsiniz. Mən bilmirəm kimdir Azad Mirzə Canzadə. O qədər yəni nadan vəziyyətindəyəm həmin vaxtı. İndi bilmirəm nə dəyişib, nə yox, amma biz belə hesab eləmirik. Gəldi, oturduq, mən dedim ki, nəsə deməliyəm, dedim, Azad müəllim. Üç düymə köynəkdə oturmuşdu indiyə qədər, çox sadə geyinərdi həmişə. Bəli, bəli. Dedim, Azad müəllim, mən proqram eləyirəm 20-ci əsr adında və artıq bir neçə nömrəsi gedib. Bu dəfə düşündüm ki, elm adamı ilə söhbət elədim. Mənə dedilər, Azad müəllim Mirzə Canzadə adında bizim görkəmli bir alimimiz var. Amma bilirsiniz, bağışlayın, mən sizi tanımıram. Bu söz açar oldu. O birisi neynədi? Mən sizi xəbərlərdə görmüşəm, belə başladı ve özlə məxsus. Saçlarınızı da belə eləyirsiniz falan. Zarafat yana. Ətrafdakılara, o da dediyim kimi indi yaşayanlar da var. Alimlərimiz, rektorlarımız. Onlar da görsünüz, hamız məni tərifləyirsiniz ki, Azad dahidir, Azad belədir. Amma adam deyir ki, tanımıram. Sö, yavam dayı unutirmiyor. Və beləcə o çəkdi 11 aya yaxın. Ondan hər bir görüş, hər bir ünsiyyət, o il ərzində haradasa bir 50-60 dəfə o bizi dəvət eləyərdi. Həftədə ya bir də iki dəfə. Əvvəla mənim üçün böyük universitet oldu. Mən nə qədər oxumuşamsa, o 11 ayın xüsusi yeri var. Allah rəhmət eləsin, mən ona çox borcluyam. Həyatımda bir çox əldə elədiyim, məhz o incə nüanslara görə elmi deyərdim və əxlaqi təhsilə, tədrisə görə. Və əlbəttə ki, siz dediyiniz məsələyə qayıtsaq əgər bir alim 70 il ömrünü, 50 il ömrünü elmə həsrləmiş, özdə ciddi, məhz həsrləmiş adam idi, fədakar idi mənim nöqtəyi nəzərimcə. Əgər sonda soruşursan ki, bu boyda elmi düsturlar bilirsən, nələr, nə bağışlayın, yenə də sizin yanında danışın. Və sonda əgər insan deyirsə ki, bir kitab seçərdim Quran, bu çox böyük göstəricidir. Dünyanın ən böyük mütəfəkkirləri, Rafiq müəllim qoymaz, mən yalan danışım, alimləri sonda qənaətə gəliblər ki, inancla elm, incəsənət paralel gedəndə o zaman bəşəriyyət üçün xeyirli olur. Tamam. Bu baxımdan Azad müəllim məhz xeyirli elmlə məşğul idi. Və təsadüfü deyil ki, onun tələbələri bəzi ölkələrin prezidentləridir, bəzi ölkələrin
Elmer Akademiyası'nın prezidentleriydi. Niye? Çünkü 300 nefer Elmer namizede hazırlamıştı. Tesevvür ediyoruz. İnsan ömrüne sığmaz bir şeydi. Ve 150 nefer Elmer doktora hazırlamıştı. Bu bakımdan ve onun geldiği o musikiyle, edebiyatla bağlı geldiği kanaatler ancak bir şeyle bağlıyorum. İlahi vergili bir adamıydı. Ve elbette ki ilahi vergini ömrü boyu zahmetiyle gıdalandıran ve fedakarcasına öz şəxsiyyəti üzerinde gece gündüz işleyen inançlı bir duhaydı. Bak, benim ümumi yanaşmam budur. Rafiq müəllim, nanoteknologiyaların neft sənayesində tətbiqi ideyasının müəllifidir. Azad Mirza Canzadı. İndi mən belə danışanda televiziyada bizi izleyen adamlar deyəcəklər, bu nə savadlı adamdır, nədən danışır. Amma inanın ki, mən nə dediyimi bilmirəm. Bu nə deməkdir? Nanoteknologiya nə deməkdir? Neft sənayesində bunun tətbiqi ideyası nə deməkdir? Buyurun. O nanoteknologiya son biraz dəbdə olan söhbəti idi. Nano hissəcik bir deyə bu görmədiyimiz virus var ya, odur. Görmürük də, son dərəcə nano ölçüdən də kiçikdir. Yəni, belə bir fikir var idi ki, Bakı Dövlət Universiteti də biraz məşğul olurdu bununla. Amma əsas ideya Azad müəllim vermişdi, vaxtı çatmadı bununla məşğul olmağa. Ki, əgər o neft quyularında, o laylarda bu texnologiyanı, yəni o hissəciklərə bölüb oradan o artımı çıxarda bilsələr, nefti çox yaxşı ola bilər. Amma bu Azad müəllimin elmi irsində ən əsas məsələ deyil. Onun elmi irsində, məsələn, bircə dənə misal deyim, bütün dünya ədəbiyyatında Mirzə Canzadə mayələri adlı termin var. Yəni, Azad müəllimin elmi manierası nə idi? O həmişə bir yenilik, həmişə. Ümumiyyətlə, qərb alimləri, qərb elmi tarixində, elmi ədəbiyyatında alimləri iki yerə bölürlər. Bir, romantik alimlər, bir də klassik alimlər. Romantik odur ki, Azad müəllim kimi. İdeyalar verir. O, bayaq 300-400 elmlər namizədi, 100-150 elmlər doktoru. Azərbaycanda ikinci belə bir adam yoxdur. Mən bunu 100-100 deyirəm. O generator idi, ideyalar verirdi. Gedin işləyin, mən sizə məsləhət verəcəm. Gedin işləyin, Lütfi Zadə də belə idi. Onun tədbiqi bir şeyləri yox idi, nəzəriyyəçi idi. Azad müəllim də nəzəriyyəçi idi. Yəni, bu baxımdan o siz dediyinizi biraz qabartmayaq. Elmin şairləri idi də, bunlar belə deyil. Bəli, bəli. Klassiklər odur ki, onların dedikləri üstə binalar qururlar. Ki onu hər tərəfli düzəldirlər, kollektivlər yığırlar. O ideyanı həyata keçirdilər. Onlar da böyük alimlərdilər, demirəm. Amma ideya generatoru olmaq, o min elm adamından, bilim adamından birinə qismət olur. O da onun biri Azad müəllim idi. Ədəbiyyatdan söhbət düşmüşkən mən sizə deyim, Azad müəllimin, təbii ki, onun evində də, yəqin evində olmuşsunuz da, bəli, bu 28-ci ay küçəsində. Evində də, ofisində də bir şəkil olardı. Üzeyir Bəy Hacıbəyinin şəkili. Bir şəkil. Amma ən çox sevdiyi şair Cavid idi. Cavidi çox sevərdi. Mən niyə Cavidin adını çəkdim? Əgər müqayisə eləsəm, Azad müəllimin taleyi mi deyim, yaradıcılığı mı deyim, Cavidinkinə çox oxşuyur. Bir dəfə mən hələ Sumqayıtda işləyəndə, Sumqayıt Universitetinin rektoru işləyəndə, çox sevərdim ki, bu şairləri, yazıcıları, bu o siz necə müsahibə götürürdünüz adamlardan, onları dəvət eləyərdim. Bəkir Nəbiyev rəhmətlik, bir də Mirəli Seydov, onları dəvət eləmişdim ikisini. Nu, mən giriş sözü deməliydim də, nəysə, ola bilər dilitantlıq idi, ola bilər nə idi. Cavid'dən söhbət gedirdi, Cavidə həsr olunmuşdu. Mən Azad müəllimə gələcəm indi. Onda mən dedim ki,
Eğer Cavid'in mühiti olsaydı, o Shakespeare'den katiyen geri kalan da ölüdü. Ve benim zannımca, Shakespeare'in, estağfurullah, benim gücüm çatmaz Shakespeare'i tahlil etmeye, bir edebiyatçı değilim. Ama onun mevzuları o İtalyan intibahı dövründe olan hikayelerdendi. Ama Cavid'de ananı götürün, peygamberi götürün, iblisi götürün, arjinallık daha çokuydu. İntihası ancak Türk-Azerbaycan mühitiydi deyin, dünya Shakespeare kimi çıkabilmedi. Azad müəllimin de mühiti, Sovetler mühitiydi. Kapılar bağlıydı, divarlar bağlıydı. Mesela ben buraya gelmemişten qabaq internete girdim, baktım. Her bir alimin bugün, yani o vaxtki dövrdə yox, bugün esas bir meyarla ölçərlər. Ona H indeks deyirlər, Hirs indeks. Ruslar H ilə deyirlər, H indeks. Azad müəllim də 4 idi. İndi girdim internetdə baxdım. Niyə mühitdən? İndi o 40'dan da yuxarı olardı. Adətən ondan aşağı olanda dünyada bir elə qəbul eləmirlər. Nə deməkdir o? O, səni dünyada nə qədər qəbul eləyirlər, nə qədər sənə nəzəriyyələrinə istinad eləyirlər, onunla ölçülən bir ölçüdür. Alimi onunla ölçürlər. Bir gün əsəri ola bilər 1000 dənə olsun, Bakı Dövlət Universitetindəki kimi 1000 dənə. Ola bilər ki, o jurnalda, bu jurnalda, o qəzetdə, o yox. Bir dənəsi çıxa bilər. O sənin o indeksin qalxa bilər 30'a, 40'a, 50'ye, məsələn deyirəm. Onunla ölçürlər bugün dünyada. O da nədən asılıdır? Dünyaya çıxmaq, mühitə çıxmaq, dil məsələsi, ondan sonra bu qapıların açıq olması məsələsi. Necə Cavid o səviyyəyə tali o baxımdan deyirəm. Azad müəllim də o qədər böyük alimi idi ki, o mühit olsaydı, bugün bütün o klassiklərlə bir sırada. Mənim fikrimcə dayanır. Amma daha faktik olaraq dayana bilən bir alim olardı. Azad müəllimin həm də Azərbaycan cəmiyyətində bir aurası var idi. Siz dediniz, çox nüfuzlu olması. Nüfuz həm də bir əfsanələşmiş adam idi sağlığında. Amma özünə həmişə deyirdi ki, mən orta babam. Bu təvəzzükarlıq... Orta bab yox, orta səviyyəli. Hə, orta səviyyəli. Başlayın, Bu, bu təvəzzükarlıq Azərbaycan elminə lazımdır, yoxsa yox? Biz həm də onun əxlaqın götürməliyik də istinad nöqtəsi. Orada elmi sözü var deyə mən onu istiqamətləndirirəm. Rafiq müəllimə mən onu... Yaxşı, onda mən onu redakt edeyim, bilim Azərbaycan cəmiyyətinə. Çox sağ olun. Mən xatırlayıram ki, yenə də görüşlərin birində, mən bayaq dedim bir 50-60 görüş oldu. Çünki mən ilk 2-3 ünsiyyətdən sonra başa düşdüm ki, o qədər çox qatlı insandır. Mən bəsit, adi jurnalist suallarına yanaşsam, ona hörmətsizlik olar. Ona görə getdim başladım kitablarını oxumağa, öyrənməyə və s. və ilaxıra. Əlbəttə, texniki yox. Biografiyasını başqa adamlarla söhbət elədim. Mən də biraz açığı pis mətnşünas deyiləm. Mən də ədəbiyyatı sevəm. Sözü sevən, biraz pis oxucu deyiləm, yəni özümü hər halda bayaqı kimi çox pis deməyim. Və başladım öyrənməyə, gördüm ki, çox ciddi bir müsahiblə üz-üzəyəm. Və onun ədəbiyyata münasibəti, onun musiqiyə münasibəti balaca nüanslarla deyəcəm. Mən görmüşəm ki, ciddi musiqiçilə ad deməyəcəm etik səbəblərdən. Onları başqa necə rəngdə göstərməmək üçün. Sadəcə çox sıx ünsiyyətdə olublar. Görürdüm ki, professor, musiqişünas Azad müəllimin yanında asta danışır. Ədəbiyyatçılar danışırdılar. Görürdüm ki, Azad müəllim bəzən elə suallar verirdi. Hötedən, qədim dünya ədəbiyyatından, poeziyasından, prozasından. Və bəzən hiss edirdim ki, adamlar ehtiyatla elə bu. Və nəsə bir şey də deyim, elə onun o etüdləri var, elmin humanistləşdirilməsi haqqında etüdləri var. O kitabı o vaxt hədiyə eləmişdi, yer gəlmişkən onu da öyrənmişdim mən o kitabı. Çox maraqlı bir şey idi. Özünə məxsus, məsələn, Montaigne
Eğer eserin yararlısa, Azad Müəllimin o kitabı Montaigne'den üstündü. Bu benim subyektif okucu fikrimdi. Yani çok büyük informasyonlar var orada. En maraqlısı nedir? Kısa fikirlerle büyük ideyaları söylemeyin ustasıydı. En ağır meseledir. Kısa formulalarla. Ben ondan soruştum ki, siz niye sitatlarla danışırsınız? Bu tehlikesizdi yoksa niye? Ben jurnalistim de, hoş değilsin akım biraz. Öyle, öyle sual veresen ki adam danışsın. Çok maraqlı cevap verdi. O dedi ki, tekçe ona göre yok. Hem de obrilere hürmetti. Çünkü ben de her hansı fikir söyleyebilirim. Dünya tarihi doludur. Pascal'ın meşhur sözü var. Deyir ki, dünyada her şey yazılıp değilip ve biz doğulmağa gecikmişik. Deyir ki, yaxşı deyiblər, məndən də daha tutumlu deyiblər, amma ona görə onlara istinad edirəm. Və deyirdi, istinad eləmək tərbiyədir, mədəniyyətdir. Bilmirəm sizin sualınızı nə qədər əhatə elədim. Bir sözlə Azad müəllimin yəni cəmiyyətdə nüfuzu ki deyirsiniz, o həm də bir qədər onun haqqında həmişə yüksək elmli, ondan söhbət eləmək çətindir. Belə bir, siz demişkən, aura formalaşmışdı və bu da əsassız deyildi. Çünki hər adam doğrudan da ondan üzbəyüz oturup söhbət eləyə bilmirdi. Və maraqlı nədir ki, o da son zamanlar şikayətlənirdi bundan. Deyirdi ki, son zamanlar bir qapıya elə bir oynayırsan. Çox çətindir ünsiyyət eləməyə. Və həmişə də qeyd edirdi ki, insanın inkişafı üçün, özünü də aid edirdi, insanın inkişafı üçün hökmən onun çevrəsi olmalıdır. Təbii. İdeyalar verilməlidir bir-birinə, söhbətlər olmalıdır. Akpaniyyətlər olmalıdır, hökmən. Bəli, bəli. Fenomenal bir şəxsiyyət idi və belə adamlar olduqca sən ola bilsin birbaşa hiss eləmirsən. Belə deyək də, adi qaydada hiss eləmirsən ki, buradan ora nə hansı enerji ötürülür, nə cür təsir. Amma belə adamların cəmiyyətdə çox olmağı və onların fəaliyyətinin olmağı bizim xəbərimiz olmadan bizi yaxşılaşdırır. Heç onu kimsə tanımaya bilər, elədirmi? Açıq məlum, qəribə məsələyə toxundu. Mənim fikrimcə, yazılarımda da demişəm bunu, Rafiq müəllimin dediyi ki, cəmiyyəti öz arxasınca aparan, yəni o cür adamlar istənilən cəmiyyətdə 2% olur. İstər Amerika cəmiyyəti, istər Almanya cəmiyyəti olsun. Birində biraz az, birində biraz çox. Amma lap çox yoxdur. Mirzə Zanzadələr çox tapa bilərsiz, tapmayacaqsınız. Mümkün də deyil. Mümkün də deyil. O ki, qaldı bir balaca əlavə eləmək istəyirəm, elmi baxımdan mənə istiqamətləndirdi. Mən istəyərdim xüsusilə, Rafiq müəllim, ixtisasa girişin bir, həm də sözün sağlam mənasında eyfariyası vardı Azərbaycan cəmiyyətində. Amma indi yoxdur. Bu təntənə nə idi və oradan buyurun... İxtisasa giriş bilirsiniz, elə bir o vaxtı dərs var idi. Hər bir ixtisas üzrə istənilən bir dərs bunu keçirdilər. Yəni, bu ixtisasa nəyə öyrənəcəklər? Bu ad onu ehtiva eləmir. Bu ad bütün təhsilə olan girişdir. O ixtisaslara olan giriş deyil. Yəqin ki, oxumusunuz o kitabı sizdə. Orada ümumi bəşəri məsələlərdir. Təhsilin cəmiyyətdə rolu ondan sonra... Təhsil demişkən, təhsil demişkən bir xatirə yadıma düşdü. Azad müəllim mənə dərs deyib. Rəqslər nəzəriyyəsi, yəni bu oynamaq rəqsi yox. Bu telefonda fluktuasiya. Bəli, bəli, bəli. O xüsus törəmələ diferensial tənliklər. Hə, bəlkə bu tamam, mən neftə aid olan dedim. Bəli. Demək, bunun dərsində də başqaları da gəlib, həmişə ayaq üstə qulaq asardı. Bunun sıldırımlardan biri təhsildir də, bu dərslikdə olan şeyləri deməzdi. Bu həmişə orijinal bir şeylər deyərdi və bunun müəllimliyi də həqiqətən tam orijinal bir şey idi. Demək, imtihan gedir, bilet çəkmişəm, mən dedim, Azad müəllim, elə tələbə vaxtı da bu interaktiv aparardı, dərsiz adı, münasibət yaranmışdı. Dedim, bu sualı biz keçməmişik. Dedi, keçmişik, sən o dərsdə yox idin. Mən də
Həqiqətən bir dənə dərs buraxmışdım, Ağdam'a getmişdim o vaxt, bir hadisə vardı onunla qədər. O detallara da fikir verərdi, siz onunla təmasda olmuşsunuz, o detalları da araşdırardı. Dedim, düzdür, olmamışam. Olar mı ki, indikinə müqayisə edin ha, olar mı ki, gedim mən kitabxanada 1-2-3 saat hazırlaşım, təmiz, təmiz dərsliklər cazadda olmayan bir sualdır. Dedi, əlbəttə olar. Getdim kitabxanaya, 45-ci ilin kitabını tapdım. Oradan onu oxudum, onun verdiyi məsələni həll elədim. İndi belə təvəzzülkarlatan qırağa çıxması, götürdü 5 yazdı. Mən ondan sonra müəllimliyi ondan öyrəndim. Mən imtihan götürəndə deyirəm, istənilən kitabı dəftəri qoyun qabağınıza. Tək ki, sən o kitabdan istifadə eləməyi bacarır. Mən bunu azad müəllimlə öyrəndim. Yəni onun o tədrisə olan münasibəti, yeni ixtisaslar açdı Azərbaycanda. Məsələn, neft fizikasına aid. Ondan sonra biz bir yerdə rəhmətlik Cavadzadə, mən bir də Azad müəllim. Bir yerdə bu tibbi cihaz qayırma, bu tibbi ilə də çox maraqlanardı. Yəni, tədrisin inkişafında da bunun çox böyük rolu. Nə qədər dərslikləri. Bir dənə də epizod deyim, ola bilər kəsəsiz, baxasız. Demək, 64-cü ilin yanvarı idi, Moskviya getmişəm, aspiranturiya. Hələ Moskvanı zadı yaxşı tanımıram, bir hoteldə, bir meyhmanxanada qaldım. O vaxtı da belə Avropa sayağı döldü də, tək qalasızan zad, bir nəfərdən düşmüşdüm. Hardansan Azərbaycandan, Mirzəcanzadənin vətənindənsən, dedim, hardan tanıyırsınız? Dedi, onun kitabları bizim masaüstü kitablarımızdır. Bax, milləti belə tanıdırlar. Ura patriotlar yox, indiki akademiklər yox. Azad Mirzəcanzadə kimi akademiklər. Bilirsiniz, bayaq o Cavidinə mən niyə paralel keçirdim, Azad müəllimin ingilis dilində kitabı yoxdur. Bugün də dünyada təhsilin, elmin dili ingilis dilidir. Elmin, təhsilin məkkəsi Amerika Birləşmiş Ştatlarıdır. Almanlar da belə deyir, o birlər də belə deyir. Yəni, ingilis dili, Sovetlər dövründə, bayaq dedim də, divarlar qapalı idi. Körpü salmaq əvəzinə divar tikirdi o vaxtı da. İndi cəhd eləmək gec deyil ki. Azad Mirzəcanzadənin gözəl deyirsiniz. Gözəl ismarıcı eləyirsiniz cəmiyyətə. O əsərləri ingilis dilinə tərcümə eləyib, dünya çatdırmaq lazımdır. Bundan böyük nə iş ola bilər? Mən elə bilirəm ki, bilirəm, Rafiq müəllimin də çıxışı çox gözəl, sizin də çıxışınız çox gözəl, aparıcılığınız çox gözəl. Bu verilişin ən böyük ismarıcı bu oldu, mən bilən. Onun əsərlərin, onun irsini yaşatmaq lazımdır. İngilis dilinə tərcümə eləyib, dünya universitetlərdə kitabxanalarına göndərmək lazımdır. Universitet kitabxanadan başlayır, istənilən universitet. Elə adamlar var ki, böyük bir epoxanı təmsil edirlər. Azad müəllim də o epoxalardan biridir. Bayaq, hörmətli Rafiq müəllim maraqlı bir məsələyə toxundu Hüseyin Cavid haqqında. O, mənim proqramda da demişdi ki, biz xalq olaraq Hüseyin Cavidin ruhu qarşısında tam iş görə bilməmişik, günahkarıq. Niyə? Çünki Hüseyin Cavidi deyirdi, biz çevirməliyik digər aparıcı dillərə və dünyaya təqdim eləməliyik. Və heç də dünya klassiklərindən heç də geri qalmır, bir çox cəhətlərinlə üstün. Ümumiyyətlə, qərbin düşünərləri şərqi nə qədər çox anlayırlarsa, nə qədər onu daha çox yaxınlaşa bilirlərsə, o qədər böyük olurlar. Hötən Şərq-Qərb divanı, Talstoyun şərqə münasibəti və s. Və ümumiyyətlə, dünyada bu şərqin, qərbin bir-birini anlamamağı məsələsi var da. Ona görə də bu rakursdan baxanda əslində Azad müəllim kimi bir adam dünya çapında çox böyük şəxsiyyət. Başqa məsələdir ki, başqa məsələ, biz onun irsinə, filmlənmi, siz deyən kimi, yaxud əsərlərin tərcüməsi ilənmi, necə yanaşırıq və dünya kitabxanalarını necə bundan təmin edirik? Bax, bu artıq ayrı məsələdir və həll olunası doğrudan da aktual məsələlərdən biri. Dünya ədəbiyyatında Victor Hugo, Fransa ədəbiyyatının vicdanı hesab olunur.
Mənimcə Azərbaycan elminin də xarakteri Azad Mirzə Canzadədir. Bir nəfər haqqında dünyadan köçdü deyirlər, hamı haqqında. Amma hansı dünyadan? Çox adam elə öz rayonundan, öz küçəsindən köçür, dünyadan köçmür. Sözün həqiqi mənasında dünyadan köçən Azad Mirzə Canzadə idi. Onu təkcə Azərbaycan yox, həm də dünya qazandı, itirdi, bilmirəm. Gün o gün olsun, Azad Mirzə Canzadənin təntənəsi içərisində yaşayaq. Bütün cavablar yanlışdır, həqiqi olan suallardır. Çünki cavablar dəyişir zamanla, suallar isə yox. Azad Mirzə Canzadə, Azərbaycan üçün kimdir? Bu sual haqqında hər daim düşünək. Özümüzə yaxşı baxın, elə bizə də.